Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Ermənistan Silahlı Qüvvələrinin 28 ildir işğal altında saxladıqları Laçın rayonu bugün Azərbaycana təhvil verilir. Redaktor Az xəbər verir ki, bu Azərbaycan Prezidenti İlham Əliyevin, Ermənistanın Başnaziri Nikol Paşinyanın və Rusiyanın Prezidenti Vladimir Putinin noyabrın 10-da imzaladıqları bəyanatın əsasən həyata keçirilir. Xatırladaq ki, Ermənistanın kapitulyasiyasını rəsmiləşdirən sənəd Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusunun sentyabrın 27-sində əks hücum əməliyyatı ilə başladığı vətən müharibəsindəki qələbəsi 300-ə yaxın kəndin, Füzuli, Zəngilan, Qubadlı, Cəbrayıl və Şuşa şəhərlərinin, 4 qəsəbənin, çoxsaylı strateji yüksəkliklərin azad olunmasından sonra imzalanıb. Qeyd edək ki, Laçın rayonu Ermənistan Silahlı Qüvvələri tərəfindən 1992-ci il mayın 18-də işğal olunub və bununla Dağlı Qarabağdakı quldur rejimin Ermənistanla avtomobil yolu əlaqəsi yaranıb. İşğal nəticəsində Laçında bir şəhər, bir qəsəbə və 125 kənd düşmən əlinə keçib, 264 nəfər şəhid olub, 65 nəfər girov götürülüb, 103 nəfər əlil olub. Rayon üzrə 1 yaşdan 16 yaşa dək 24.374 uşaqdan 18-i şəhid, 225 nəfəri əlil olub, 31-i hər iki valideynini itirib, 64.000 nəfər məcburi köçkünə çevrilib. Rayon ərazisində 233 ili və orta müəssisə, 20 tip müəssisəsi, 217 mədəniyyət ocağı, 40-a dək mədəni və tarixi abidə, onlarla təhsil müəssisəsi 28 il işğal altında qalıb. İşğal nəticəsində 1835 kvadrat kilometr ərazisi olan Laçın rayonundakı bir sıra tarixi mədəniyyət abidələri düşmən tərəfindən talan edilib və ya erməniləşdirilib. Əhəmiyyətli geostrateji mövqeyə malik olan Laçının işğalı Azərbaycan iqtisadiyyatına ciddi ziyan vurub. Düşmən rayonu yüngül sənaye mərkəzlərini, kənd təsərrüfatı sahələrini yararsız hala salıb. Qeyd edək ki, üç tərəfli razılaşma ilə Ermənistan noyabrın 15-də Kəlbəcər, noyabrın 20-sində Ağdam, dekabrın 1-də isə Laçını təhvil verməklə bağlı öhdəlik götürüb. Noyabrın 14-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Rusiya Respublikasının Prezidenti Vladimir Putinlə telefon danışığı baş tutub. Telefon danışığı zamanı Rusiya lideri Ermənistan tərəfinin Kəlbəcərin təhvil verilməsi ilə bağlı möhlət istəməsi barədə xahişini Azərbaycan Prezidentinə çatdırıb. Azərbaycan Kəlbəcərin reliefini nəzərə alaraq humanist addım atıb və təhvilin noyabrın 25-də baş tutmasına qərar verilib. Beləcə, noyabrın 20-sində Ağdam rayonu, 25-də isə Kəlbəcər rayonunun Azərbaycana təhvil verilib. Türkiyə Silahlı Qüvvələrinin quru qoşunlarını mina axtaran qrupları Ermənistanın işğalından azad edilən bölgələrdə mina axtarma əməliyyatına başlayıb. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, mina axtaran qruplar həm əraziləri minalardan təmizləyəcək, həm də Azərbaycan ordusuna təlimlər keçəcək. İkinci Qarabağ müharibəsində yaşanan hadisələri danışan erməni, əsgər Azərbaycan Silahlı Qüvvələrindən necə qorxduqlarını dilə gətirib. Yerevan Today xəbər verir ki, Fransadan Qarabağa gedərək Azərbaycan ordusuna qarşı vuruşan erməni 3-4 Azərbaycanlı hərbiçinin 20-30 ermənini məhv etdiyini deyib. Azərbaycan əskərlərinin hücumu ölüm mələyinin gəlişi kimi idi. 3-4 nəfər gəldilər, 20-30 nəfər silahlı ermənini səngərdə öldürdülər və həmin vaxtda gözdən itdilər. Onları gecə ova çıxan ac qurdlara bənzətdik. Onun sözlərinə görə, Azərbaycan əskərləri əsasən gecə və dumanlı havalarda hücuma keçiblər. Nə vaxt gələcəklərini bilmək üçün səngərlərin qarşısına çipsi tökürdük. O, erməni əskərlərin döyüş meydanlarında açması xəbərlərinə cavab olaraq deyib ki, 1500 erməni əskərin 5-6 nəfərin qarşısından qaçdığını deyirlər, bizi qınayırlar. Bəli, qaçırdıq, əgər qaçmasaydıq mütləq öləcəkdik. Erməni əskər Şuşada baş verənlər barədə də danışıb, onları yolda gözlədik, amma gördük ki, yanımızdadırlar. Qorxunc döyüş idi. Qarabağ uğrunda təkrar vuruşacağımızı deyirlər. Bu döyüşləri görən əskərlər və ya zabitlər çətin ki, bir daha Qarabağda vuruşsunlar. Gürcüstan Azərbaycandan 100 ton maye tibbi oksigen ithal edib. Redaktor Az xəbər verir ki, bu barədə Gürcüstanın Azərbaycandakı səfiri Zurab Pataradze Rustaviki telekanalına bildirib. Onun sözlərinə görə, bu Azərbaycanın humanitar yardımı olub. Azərbaycan hökumətinin köməkliyi sayəsində operativ şəkildə müvafiq miqdarda maye tibbi oksigen tədarük olunub. Gürcüstanda koronaviruslu xəstələrin müalicə olunduğu klinikalar üçün tibbi oksigenin ölkəyə çatdırılmasını da Azərbaycan tərəfi öz üzərinə götürüb. Sura Pataradze təmənnasız dəstəyə görə Azərbaycan hökumətinə minnətdarlığını bildirib. Səfir deyib ki, Gürcüstanın klinikalarında maye tibbi oksigen çatışmazlığının aradan qaldırılması üçün Azərbaycanla sıx əməkdaşlıq davam etdirilir. Qeyd edək ki, Gürcüstanda koronavirus pandemiyasının ikinci dalğasının pik həddi yaşanır. Klinikalarda tibbi oksigendən istifadə göstəricisi 3 dəfə artıb.
Bu səbəbdən Gürcüstan hökuməti oksigen ehtiyatı yaradı. Qrafiki uyğun olaraq, Rusiya Federasiyası ilə Qarabağ üzrə monitoring mərkəzinin texniki aspektləri üzrə dialoq davam edir. Oxu24.com Anadolu Agentliyinə istinadən xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar ölkənin silahlı qüvvələrinin qoşun birləşmələrinin komandanları ilə videokonferans rejimində keçirilən iclasda bildirib. Akar xatırladıb ki, Qarabağ üzrə üçtərəfli bəyanatdan sonra Azərbaycan ərazisində monitoring mərkəzinin yaradılması üzrə Türkiyə və Rusiya Federasiyasının müdafiə idarələrinin başçıları arasında memorandum imzalanıb. Qondarma Dağlı Qarabağ Respublikasının prezidenti Araik Aratunyan ərazidən çıxarılan erməni meyidləri ilə bağlı açıqlama verib. Oxu24.com xəbər verir ki, bu barədə məlumatı Sputnik Armeniya saytı yayıb. Araik Aratunyan bildirib ki, Rusiya sülh məramlılarının köməkliyi ilə ərazilərdən 600 nəfərdən çox erməni hərbiçilərinin meyidi götürülüb. O bildirib ki, ərazilərdə hələ meyidlər qalmaqdadır və axtarışlar davam edir. Qeyd edək ki, Ermənistan ordusu döyüşlərdə böyük itkilər verib. Bu səbəbdən də itkilər hissələrlə açıqlanır. Almaniyanın Frankfurter Rundschau qəzeti politoloq Azər Babayevdən Azərbaycanla Ermənistan arasındakı müharibənin səbəbləri və nəticələri ilə bağlı müsahibə alıb. Qeyd edək ki, Azər Babayev Ada Universitetinin Siyasi Elmlər Bölməsinin dosenti, eyni zamanda Leibniz İnstitutunun Sülh və Münaqişə Araşdırmaları İnstitutunun dinləyicisidir. Azər Babayev 2009-cu ildə Mannheim Universitetinin Sosial Elmlər Fakültəsində dissertasiya müdafiə edib. Alimin tədqiqat sahəsi Passovet məkanında münaqişələrin həlli yolları və demokratiyanın inkişafıdır. Yeni Sabah az mövzunun aktuallığını nəzərə alıb müsahibəni təqdim edir. Cənab Babayev çoxları sülh anlaşmasından narazı qaldı. Sizcə, Azərbaycan ilə Ermənistan arasında barışıq davamlı olacaqmı? Bu atəşkəs əvvəlki pozulmuş üç atəşkəsdən fərqlənir. Bu razılaşma ən yüksək siyasi səviyyədə, yəni Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan, habelə Rusiya və Türkiyə Prezidentləri Vladimir, Putin və Rəcəb Tayyib Ərdoğan arasında əldə edildi. Yəni bu barışıq qalıcıdır. Müqavilənin ən böyük təminatçısı isə Rusiyada Rus qoşunları sülh məramlı kimi qəbul edilə bilərmi, yoxsa onlar təkcə münaqişəni dayandırdılar, atəşkəs tətbiq edilib. Sülhün davamlı olması sülh məramlılardan daha çox tərəflərin yaxın gələcəkdə hansı siyasi addımlar atacaqlarından asılıdır. Məsələn, Paşinyanın bu cür məğlubiyyətdən sonra hakimiyyətdə qalıb-qalmaması və Ermənistanda siyasi gərginliyin nə qədər sürməsindən çox şey asılıdır. Bu müharibədə Azərbaycan sizin üçün qalibdir, bəli, çünki ölkə demək olar ki, bütün hədəflərinə nail oldu. Münaqişə zamanı Azərbaycan Dağlı Qarabağ ətrafında uzun illərdir işğal altında olan bir çox əraziyə nəzarəti bərpa etdi. Bundan əlavə, Ermənistan bəzi bölgələrdən də geri çəkilməli olacaq. Torpaqlarından qovulan yüz minlərlə insan illər sonra evlərinə qayıda biləcək, ancaq razılaşmaya əsasən hər iki tərəfdə olan köçkünlər geri qaytarılacaq. Problem yaşanmayacaq ki, demək çətindir. Əhalinin müxtəlif qrupları, ilk növbədə azərbaycanlılar və ermənilər Dağlı Qarabağın bir çox bölgələrində birgə yaşamalıdırlar. Bunu qısa vaxtda bacaracaqlarmı? Məncə zamanla hər şey yoluna düşəcək. Ümumiyyətlə, Azərbaycanda insanlar müharibənin nəticələrindən məmnundurlar. Baxmayaraq ki, bu ölkədə Rus qoşunlarının olması xoşa gələn deyil Ermənistanda, atəşkəs necə qəbul olunur? Əksər insanlar özlərini məğlub kimi hiss edirlər. Etirazlar davam edir və hələ də Paşinyanın istifası tələb olunur. Ermənistanda vəziyyət 1990-cı illərdəki müharibədən fərqlidir. Bu dəfə məğlub tərəfdir. Amma reallığı nə qədər tez qəbul etsələr, o qədər yaxşı olar Ermənistanın yenidən silahlanacağından və atəşkəsin nəticələrinə etiraz etməyə başlayacağından qorxmursunuz ki, psixoloji baxımdan Ermənistan üçün məğlubiyyətlə barışmaq çətindir. Lakin iqtisadi baxımdan Ermənistan silahlanmaq və intiqam almağa başlaya bilməyəcək qədər acizdir. Bu reallığı qəbul etməli olacaqlar. Bu müharibənin başqa bir qalibi Rusiya Prezidenti Vladimir Putindir. Çünki o müharibəni dayandıra biləcəyi qədər güclü olduğunu göstərdi. Bundan əlavə, bu qələbə Rusiyanın təsir zonasını genişləndirdi. Bu da bölgə üçün yaxşıdırmı? Rusiya özünü nizam-intizamla apararaq regional güc olduğunu təsdiqlədi. Ancaq bölgədə mənzərə bir qədər qarışıqdı. Çünki buna qədər Rusiya barışıq qurucusu sayılmırdı. Bunu digər şeylərlə yanaşı, Ukrayna və Gürcüstanda baş verən qarşıdurmalar da sübut edir. Bu səbəbdən 90-cı illərdəki qarşıdurmalardan bəri danışıqlar həmişə Rusiya ilə deyil, əsasən beynəlxalq qüvvələrlə aparılır. Moskva-Qarabağ münaqişəsində bir tərəf deyil. Bölgədəki təsir gücünü artırmaq marağındadır. Bu isə uzunmüddətli barışıq üçün tamamilə əlverişli deyil. Bir çoxları Moskvanın, başqa yerlərdə olduğu kimi, Ermənistanı və Azərbaycanı özünə bağlamaq üçün münaqişəni nə vaxt alovlandıracağından qorxur. Bu qarşıdurma olmasaydı, hər iki ölkə çoxdan qərbə yönəlmiş olardı. Türkiyə Prezidenti Ərdoğan qalib sayılır. Çünki dolayısıyla atəşkəslə bağlı danışıqlarda da iştirak edib. Nə qazandı? Türkiyənin strateji təsiri artdı. Bundan əlavə, Ankara Türkiyə ilə Azərbaycan arasındakı birliyin iqtisadi və siyasi faydalar gətirəcəyinə ümid edir.
Həmçinin Türkiyə və Rusiya yeni bir qarşılıqlı model tapdılar. Suriya müharibəsində bir-birlərinə qarşı olmalarına rəğmən, birgə çalışmaq imkanlarını da ortaya qoydular, ancaq qərb bu qarşıdurmada ciddi bir məğlubiyyət aldı. Necə düşünürsünüz, Rusiya, Fransa və ABŞ-ın həmsədirliyi etdiyi ATƏT-in Minsk qrupu 90-cı illərdən bəri Dağlı Qarabağ münaqişəsində vasitəçi kimi çıxış edir. İndi bu rolu yalnız Rusiya və Türkiyə öz üzərinə götürdü. Rusiya daha çox erməni tərəfində, Türkiyə daha çox Azərbaycan tərəfində. Hər şeydən əvvəl Ermənistan Qərbin və ilk növbədə Fransanın münaqişənin həllində daha intensiv iştirak etməsini istəyirdi. Ancaq Prezident Emmanuel Macron yalnız ilk mərhələlərə müdaxilə etdi. Bəlkə də Qərbin müdaxilə etməməsi yaxşıdır. Bunun sayəsində Putin və Erdoğan barışıqda tez bir zamanda razılaşa bildilər, praqmatik baxımdan bunun da düzgün olması mümkündür. Ancaq Qərb bu bölgədəki təsirini itirir. Ermənistan və Gürcüstan kimi bəzi ölkələr özlərini tərk edilmiş hiss edirlər. Və güclü qonşuları Rusiya ilə bir şəkildə ünsiyyət qurmağa məcbur olurlar. Qərb müdaxilə etsəydi, müsbət nə olardı o zaman yəqin ki, atəşkəsə riayət edilməsini Rusiya hərbiçiləri yox, Birləşmiş Millətlər Təşkilatının beynəlxalq qoşunları izləyəcəkdi. Onda Azərbaycanla Ermənistan arasındakı münaqişənin həqiqətən sülh yolu ilə həll olunması şansı daha çox olardı. Niyə? Ona görə ki, sülhdə Qarabağın status məsələsi də Rusiyanın istəklərindən asılıdır. Yəni Qarabağa sülh gəlib. Amma bu sülh çox kövrəkdir.